Hər gün özümüzü xoşbəxt və həyatdan razı hiss etməyimizin yolu dəyərlərimizə görə yaşamaqdır. İçki və ya narkotik qəbul etmək, həddindən artıq yemək, yerli yersiz dərman qəbul etmək, başqalarına təzyiq etməyə cəhd etmək, saatlarla oyun oynamaq, serialları ard-arda izləmək və ya alış-verişə çıxmaq insan həyatını mənfi istiqamətə yönləndirir. Burada problem nədir? Bu davranışlar əsasən qəzəbin, nifrətin, peşmanlığın, boşluq duyğusunun və digər negativ duyğuların nəticələridir. İnsanlar həyat məmnuniyyəti əldə etmədikdə, doyuma çatmadıqda negativ davranışlara niyə yönəldiklərini bilirsinizmi? İnsan beyni sürətə meyillidir. İnsan sürətlə öyrənir, sürətlə hirslənir, sürətlə sevinir. İnsan bir şeyi arzulayanda onu dərhal istəyir, mümkün qədər tez. Bunun səbəbi məntiqlə bağlı deyil, hisslərlə əlaqədardır. Məntiq keçmişə və gələcəyə gedə bilir, lakin duyğular sadəcə indiki zamanda mövcuddur. Biz hisslərimizi ancaq indiki zamanda yaşaya bilirik, hər şeyi ancaq indi hiss edə bilərik. İnsan üçün həyat indilərdən ibarətdir. İnsan davranışlarının səbəbini dəyişmək yerinə nəticələrini dəyişməyə meyillidir. Onların problemi içki və ya oyun aldəçiliyi deyil, dəyərlər münaqişəsidir. Bir şəxsdən sənin üçün həyatda ən vacib şey nədir? Deyə soruşduqda, ailə, sağlamlıq və zənginlik deyə cavab verə bilər. Ancaq burada ailə sadəcə vasitədir. Əgər ailən sənə nə verir deyə soruşarıqsa, sevgi, xoşbəxtlik deyə cavab verə bilər. Əslində, dəyər verdiyimiz və qovuşmaq istədiyimiz şey sevgi və xoşbəxtlikdir. Ailə isə sadəcə vasitədir. Pul üçün də eyni fikir qüvvədədir. Bir şəxsdən pul sənin üçün nə deməkdir deyə soruşduqda, bəlkə də azadlıq, rifah, xeyriyyəçilik, güc deyə cavablandıra bilər. Göründüyü kimi, pul sadəcə vasitədir. Onun əslində uğrunda yola çıxdığı şeylər azadlıq, rifah, xeyriyyəçilik, güc kimi dəyərlərdir. Əsl məqsədə necə nail olmağı bilmək istəyirsinizmi? Bunu birlikdə öyrənəcəyik.